Əminəm ki, Ermənistan və Türkiyə normal münasibətlər saxlaya bilər. Məhz normal münasibətlər, mehriban qonşuluq münasibətləri yox. Çünki bunun üçün ciddi məsafə qət edilməlidir. Kanal13müsavat.com istinadan xəbər verir ki, bunu Ermənistan Milli Elmlər Akademiyası Şərqşünaslıq İnstitutunun direktoru, türkoloq Ruben Safrastiyan bugün yerli jurnalistlərlə görüşündə deyib. Onun sözlərinə görə, normal münasibətlər, tərəflər arasında diplomatik münasibətlərin mövcudluğunu və açıq sərhədləri özündə ehtiva edir. Problem Türkiyənin yürütdüyü siyasətdədir. Belə ki, Ankara 1991-ci ildə Ermənistanın müstəqilliyini tanıdıqdan sonra İrəvanla diplomatik əlaqələr qurmaqdan imtina edib. Keçmişi unutmaq və hər şeyi təmiz vərəqdən başlamaq. Bu cür ifadələr yaxşı səslənir. Amma bunu söyləyənlər Türkiyənin siyasətini təhlil etməlidirlər. Ermənistanda heç bir ciddi siyasi qüvvə belə yanaşmaya hazır deyil. Ankara yalnız bizim öz tələblərimizdən, o cümlədən, erməni identikliyinin ayrılmaz hissəsi kimi soyqurumun tanınması tələbindən imtina etməyimizi istəyir. Ermənilərin, Ermənistanın Artsaxın Türkiyənin təklif etdiyi yolu tutmağa hazır olduğunu düşünmürəm. Erməni türkoloqun iddiasına görə, Ermənistanda Türkiyəyə qarşı dövlət səviyyəsində heç bir vaxt düşmən yanaşma olmayıb. Türklərin bizim düşmənimizin olduğunu düşünmürəm. Problem, ədalətin bərpasında Osmanlı İmperatorluğunun ermənilərə qarşı törətdiyi ağır cinayətin pislənməsindədir, deyə o bildirib. Safrastiyanın fikrincə, Ermənistan Xarici İşlər Nazirliyi son vaxtlar bölgədəki vəziyyət, o cümlədən Türkiyənin siyasəti ilə bağlı daha dəqiq mövqe ilə çıxış edir. Anlamaq və nəzərə almaq vacibdir ki, dünyada milli dəyərlərə əsaslanan xarici siyasət yürütmək meyli get-gedə güclənir. Əlbəttə, Türkiyə-Ermənistan münasibətləri gec-tez qaydaya düşəcək. O da yəqin ki, Azərbaycanla Ermənistan arasında əlaqələr qurulduqdan sonra və ya eyni vaxtda mümkün olacaq. Çünki əbədiyyən düşmən millətlər olmur.